İqlim dəyişəliyi və quraqlığın artması su tələb etməyən bitkilərin becərilməsinə ön plana çıxarır. Bu baxımdan son illər lavanda əkini, günəbaxan, qarğıdalı, soya və digər bitkilər ikinci plana keçirilib. Bu il isə tam fərqli bir iqlim yaşanır. Hava şəraitinin qeyri-sabit keçməsi lavanda biçinini də gecikdirir. Bu səbəbdən iki dəfə çəkiliş etmək istəsək də yağış səbəbindən gözləməli olduq. Və budur göz oxşuyan lavanda sahələri lavanda sahəsinə çatanda işçilər artıq iş başında idilər. Eləmiyib tənbəllik, əlimizə oraq aldıq və dedi ki, bizim də az dolsa payımız olsun. Sabah xeyr Azərbaycan proqramının izləyicilərinə Zaqtalanın lavanda plantasiyalarından salamlayıram. Artıq bir müddətdir ki, rayonda lavanda çiçəyinin yığılmasına başlanıb və gördüyünüz kimi sahələrdə yüzlərlə insan bu çiçəyin yığılması ilə məşğuldur. İşçilər deyir ki, onlar gül yığımı başa çatandan bir müddət sonra lavanda sahələrinə cəlb edilir. Aqrotexniki becərmələr, kultivasiya işlərinə yata keçirilir. Bir sözlə daim iş var. Səhər saatlarında gül yığımına başlayırıq, lavanda bitkilər. Hədiyyə xanım ilə işləyirəm, çox yaxşıdır. Yəni məmnunam iş yoldaşımdan da. Səhər tezdən gəlir. Rəhmət qələbəliyən işdir. Tomantın iş yeridir. Allah canların sağlığını əkənlərində. Diqqətimizi çəkən bir məqam bizcilər lavanda çiçəklərinin qollarının üzərinə qoyulmasıdır. İş o qədər ardıcıl və planlı şəkildə həyata keçirilir ki, məhsulun keyfiyyətinə zərrə qədər də xələl gəlmir. Sahələrdə bitirilən lavanda çiçəyi qolları üzərinə qoyulur və növbəti bir qada gördüyünüz kimi bu formada onları qoşqulara yükləyir. Daha sonra həmin lavanda emal sahəsinə göndərilir. Təsərrüfatın baş aqronomu ilə söhbətdən bəlli oldu ki, hazırda Zaqatala da 33 hektarda lavanda sahəsi var. Bu ölkənin ən iri təsərrüfatlarından biridir. Biz lavandanı 7 il bundan öncə Bolqarıstan gətirərək, əkmək üçün aqrotexnik qulluq elədərək hər il 2 e, dəfə biçim aparırıq. Bir iyul ayında, bir də sentyabr ayında. Hazırda bu gün Altı bölgədə işlək elir müxtəlif kəndlərdən. Yəni biz onu ə, biçərək emal müəssisəsinə göndəririk. Fırsətdən yararlanıb təsərrüfatın emal sahəsi ilə də tanış olduq. Sahələrdən yığılan lavanda çiçəkləri dərhal burdakı iki böyük qazana yığılır və qaynadılır. Buxarından isə yağ alınır. Lavandanın faydasına gəldikdə isə adi lavanda növündən alınan ətir yağından tibbdə, kosmetologiya sahəsində, aromaterapiyada geniş istifadə olunur. Lavanda orqanizmin infeksiya xəstəliklərinə qarşı müqavimətini artırır. Lavanda yağının ekzema, yanıq, sədəf kimi dəri xəstəliklərində istifadəsi faydalıdır. Lavandanın ətir yağı böyük bakteristəhmiyətə malikdir. Qoxusu ilə insana dincilik və rahatlıq verən lavanda çayı və yağı olduqca faydalıdır.